Biz bilirsiz nələrdən keçmişik. Bizim başımıza o qədər işlər gəlib. Bizim bizi ayırmaq o qədər istəyənlər olub. Yəni istəyir ətraf, istəyir tanımadığımız insanlar. Kim əsas sizi ayırmaq istəyirdi? Çox insanlar da. Yəni elə adamlar olub, heç biz tanımırıq. Yəni elə şeylər danışıblar, elə hoqqalar çıxardıblar. Biz bərabər dəniz qırağında çörək yediyimiz yerdə Nurlana zəng vururdular ki, bilirsən yoldaşım hardadır? Baxır mənə. Biz çox bərbat ayıb insanlar elə vəziyyətlərə salırdılar ki, bizi ki, biz o vaxtlarda, yəni inanmırdılar. Təhminə və Zahir filmi sən realda yaşamışsan ki. Doğrudan elə inanmırdılar. Valla, Elgiz, çox şeylərdən keçmişik. Bəzi insanlar... Bizsiz Pərvanə xanım, biz elə şeylərdən keçdik ki, biz həm yoxsul günlərimiz oldu bizim. Yoxsul günlərimiz. Mənə deyirdilər ki, çox adamlar bizi ayırmaq istəyirdilər. Amma biz Nurlanla belə dayandıq. Biz hal-hazırda nə qurmuşuqsa, çöpə qədər biz onu özümüz almışıq. Özümüz qurmuşuq. Heç kim bizə heç nə hədiyə etməyib. Heç kim. Əziyyət çəkə-çəkə, qorxa-qorxa, hansısa bir yolla pul qazana-qazana biz onu əldə eləmişik və oğlumuzu hal-hazırda sağ-salamatla o boyda yəni eləmişik, böyütmüşük. Tərbiyəli yola salmışıq. Amma yəni, bir dəfə hər şey, xəbər çıxmış ki, ayrılırsınız. Elə xəbərlər çıxmışdır. Çıxardırdılar. Jurnalistlər mənə deyirdilər ki, haçan boşanırsan? Mənə bir jurnalist sual verdi. Belə şeylər edirdilər. Ki, nə vaxt boşanırsan? Mən də qayıtdım, dedim ki, sən haçan ərə gedəcəksən, sən mən burada boşanırsan. O elə ərə gedir. Sonra demişlər ki, Nurlanın haradasa uşağı var. Bilirəm kimdir. Kimdir? Nurlanın uşağı var, qızı yəni, var. Yəni afət olar da, afətdən başqa elə kimdir? Yox, yox, afət deyil. Afəti burdan maç edirəm. Necə qarmış eləmişsəniz, yazıq, hələ də Subay gedir yazıq. O mənim mehriban düşmanımdır da, onu maç edirəm. O bir dəfə gəldi, nə oldu, nə olmadı, biz də burada alqışladıq, gül, çiçək. Ya o kişi nə təri qaçdısa, o qaçan qaçandı. O da dolçadır da, mənə kimi biz eyni gündə idi. Sən də, Elgiz, 23-ü sən, 24-ü? Ya, mən ebada, dolça, 22-si. 22-si, 23-ü mənəm, 23-ü afətdir. Ha, biz bir gündəyiz. Dolçalar gücün olurlar. Dolçalar gücün, siz də dolçasınız. Mən yüksələdi dolçadır, mən tərəziyəm. Siz tərəzisiniz.